Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Haber verdiğimiz kimi blogger, sosial şəbəkələrdə Nikos ayağı kimi tanınan Nicat Şakirli idarə etdiyi Porsche markalı avtomobillər Heydər Əliyev prospektində Ramiz Ayvazovun idarə etdiyi yük maşınına çırpılıb. Biqaz 24 azı istinadən xəbər verir ki, nəticədə avtomobildə olan Nicat Şakirlinin dostu Gəncə şəhər sakini 1996-cı il təvəllüdlü Ruslan Məmmədov ölüb. Sürücü Nicat Şakirli və Fəxri Rüstəmov təbibin tabiliyindəki tibb müəssisələrinə təxliyə olunublar. Nikos ayağının həyat yoldaşı ilə bağlı paylaşım edib. Paylaşımda sən həməşə var ol sözlərini qeyd edib. Həmin paylaşımı təqdim edirik.